Yevlaqda sərnişin avtobusu yanıb, hadisə dünən rayonun aşağı Qarxun kəndindən keçən hissəsində baş verib. Paytaxtdan Mingəçevirə hərəkət edən içi sərnişin dolu avtobus qəfildən alovlanıb. Alovu söndürmək mümkün olmadığından hadisə yerinə yangın söndürənlər çağırılıb. Alovu ram etmək mümkün olub. Hadisə zamanı sərnişinlər arasında xəsarət alan olmasa da bir neçə sərnişin həyəcan keçirib. Yangının hansı səbəbdən baş verdiyi araşdırılır. Yok, yok, yok. Aramdan çok.